Siz qəbul müraciət eləməmisiniz. Biz sizə kömək eləyəcəyik. Bir dəqiqə. Biz sizə kömək eləməyə çalışırıq. Mən yaxınlaşacağam axıra kimi. Və yoldaşımın müalicəsi Gəl bu şeyə bax. Geçmirəm mən sözümü deməyə gəlmişəm. Mənim qəbul ölkədə qurum yoxdur ki sözümü deyəsən ay millət. Kim haqqını istəyir həbsə salınlar. Eşidirsən? Bu qabaq qabaq kəsibləri. Biz içəriyə dəvət edirik. Köməli mətaşıq imtina edirsiniz. Yox qəbul şəbəkə. Başqa ölkələrdə görmüşlər ki polis. Deməli insanları qoruyur. Amma burada səsini deyən kim? Ay şələ gəl. Sizin məqsədiniz nədir? Nümayiş deyir. Bəli, çünki bu ölkə xarabadır, xarabadır. Bu ölkədə, artıq bu ölkədə məni polisdən qorxuzmuyor, polisdən qorxuzmuyor. Ailənin başçısını tutursunuz, məni tutarsınız. Məsələn həll edirsə, gəlin, buyurun, dəvət edirik. Məni də tutacaqsınız, başa düşmədim də. Buyurun, dəvət edirik. Bir ailəni məhv edirik bunlar, ay millət, baxın, gəlin. Siz aşağıdınız. Siz qəbula gəlməkdə imkan eləyərə, asayişə yol verirsiniz, asayişə bozulmasına yol verirsiniz. Çəkə qaç, çəkə. Uşaq bunu tələb elədiyinə görə aparıblar. Məni də indi beləcədə aparacaqlar. Qoy sözümü deyin. Burada olmaz, ya xanım. Siz burada nə deyirsiniz? İş rejimimiz. Yaxınlaşın zəhmət. Qəbul şöbəsinə baxsınlar da sizin sözünüzə. Burada deyil, xanım. İş rejimi pozulursa, mənim də yoldaşımın haqqları pozulur. 10 il həbs nə deməkdir? Bax, bu üç uşaqla mən niyə gedəcəm indi? Bunun müalicəsi var, hər şeyi var. Ora gedirik, yalandan orada yazıb pozulursunuz. Nə vaxtı biz sizinlə bir yerdə? Sizə köməkli göstəririk biz özümüz. Mən çox narahatam, valla. Qəbula geçdin, oradan eynirlər, yalanan. Valla, buradan yazdılar, buradan bıraxdılar oradan. Burada problem sizin həll olunur. Mən neçədə bilərlə deyim ki, sizə qəbul Neçə dəfələrlə demişik, zəng edərdim, yoldaşım neçə dəfələrlə deyim ki, siyanın həbsə sal, şəhərlə sal. Baba, uşaq da autizmdir, bunu neyəcəm, mən necə saxlayacam? Yaxşı deyə valla, kim ağzını açın, həbs edirlər. Bu ölkədə normal qurum yoxdur, yoxdur. Kimin yolunda olmaq istəyirsiniz ümumiyyətlə? Bir dəqiq. Xanım, keçsiniz əmrə. Polislər elə qayıqla yanaşırlar ki, valla. Orada qaziləri sürürlər. Gedin onlardan, ondan dərdi çəkməyəm, valla. Bir ağırçılıq deyək. Biz sizə görə edirik. Neçə qaziləri sürütdüyü vaxtımız sizə nifrət edirik sizlərə. Başa düşürsünüz? Gəlin, gəlin, xanım, gəlin. Qoyun sözümüzü deyək də. Bir dəqiq, icazə verin, keçsiniz. Hələ mənə hədə qorxu gəlirlər. Mənə deyirlər ki, sən səsimi çıxartsan, uşaqların haqqını tələb eləsən, polisə deyirlər mənə, Bakı baş polis arasından, üçü qeymə polis. Sənin deyir, gəlib başını kəsəcək, dərxanıya salacaq deyir səni. Kim deyir? Bir dəqiqə icazə verin. Xanım, zəhmət olmasın. Bilmirəm, tanımadım. Mənə deyirdi ki, sən aksiya eləsən, uşaqların haqqını istəsən, səsin çıxsan, səni dərxanıya salacaq deyir. Gəlin, xanım, gəlin. Dərxanıya gör, bunlar nə qədər qudurublar, harunlayıblar bunlar. Haram yiyənlər, bir ailəni beləcə məhv edirlər, qoymurlar hiç sözümüzü deyək. Hə, deyir səni dəlxanıya salacaq, uşaqlar da dəqdoma. İlham Əliyev, sən mənlə uşaq saxlamısan bəyəm, hə? Başa düşmədim, bir manat xeyir görmüşəm mən bu dövlətdən. Yoldaşım kardon, zibil, plasmas yığırdı, satırdı yazıb, onu belirlədilər. Nə istirdi o sizdən İlham Əliyev, ev istirdi, milyon istirdi, siz kimi müalicəsi istirdi də? Niyə olmur ki? Bu ölkədə xarabadır, bir dənə orqan qarabadır. İndi bəlkə də
bura vurdu, basıb döyəcəklər məni. Vallahi bunlardan nə deyirsiniz? Basıb döyən oradan deyil. Hamıya kömək edən bir oradan. Mən polislərə inanmıram. Polis deyil, Ədən Hazır deyil. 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 Ədən Hazır deyil.